Keçmiş bələdiyyə sədrinin yeridir. Burada 53 dənə bu cərgədə gər ağaçlar olub. Kəsim məhv edib qeyri-qanunu. Göyçay çayrayın Cəhərli kənd sakini, sabiq bələdiyyə sədri Fuad Nəbiyevdən şikayətçidir. Qeyd etdiyimiz kimi rayonun Cəhərli kənd sakini Abuşov Aqil Cəmaloğlu, kəndin sabiq bələdiyyə sədri Nəbiyev Fuadın yartmaz fəaliyyətindən şikayətçidir. O qeyd edir ki, Fuad Nəbiyev vəzifədə olduğu müddətdə kənd ərazisində bir çox alqı-satqı işləri ilə məşğul olub. Hektarlarla torpaq sahəsini mənimsəyərək yaxın qohumlarının adını rəsmiləşdirib və sonradan digər şəxslərə satmış, o cümlədən hazırda bir neçə meyvə bağları və fermaları mövcuddur. Vətəndaş bunu da qeyd edir ki, onun bu vəzifə səlahiyyətlərindən sui-istifadə etmə halları və özbaşınalığı ondan qaynaqlanır ki, onun yaxın qohumu Milli Məclisin deputatı Sabir Hacıyevin olmasıdır ki, bu da onu arxalanaraq kənd ərazisində özbaşınalıqlar edib, bir neçə ağacları qanunsuz şəkildə kəsərək məhv edib. Aqil Abuşov kanalımıza üst tutaraq ölkə başçısı cənab İlham Əliyevdən, baş prokuror cənab Kamran Əliyevdən, baş prokurorluq yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin rəisi cənab Nazim Rəcəbovdan, ekologiya naziri cənab Muxtar Babayevdən xahiş edir ki, Fuad Nəbiyevin bu qanunsuz əməlləri operativ şəkildə araşdırılsın və qanuna müvafiq tədbirlər görülsün. Gəlin daha ətraflı vətəndaşın özünü dinləyək. Belli var, yüzü bəri daha qalmanı babı boşdu, belli yoğun ağaçlar. Göyçay rayonu, Cəhəli kənd sakini, Abuşov Aqil Cəmaloğlu. Mən bu Rubxatay adına qalxıca yaşamışım. 40 ildir də can qoymuşam. Beş başda külfətə. Nə cəmisi 19 sotaq yer düşüb. Nədir? Fuad Ürfan oğlu. Və bu gördüyü sahələr hamısı 6 hektardan yuxarı sahədə. 2 hektarda yolun başında, yol qırağında alıb. Nə bilim, içərilərdə neçə adamlar ölmüşlərin adına da geri alıb satıb. Çeydir, amma bizə məhsus düşmür. Nə cəmi 2 sotaq. İstala da sağındaydı, onu da bu insan satdırdı. Satıb, əvvəl yarısı satıblar. Sonra da 200 hektarında təzə yerinə gətirib bir maaşı, başı çıxmayan, savadsız bir müəlliməni gətirib qoyub ki, öz işlərin qoyub-başsız eləsin. Qardaşı da kəsəri Safedinliyinlə qaçdı, əlində 6 hektar yer var, nəyə sözümlərə deyək. Özü də bələdiyyədən çıxdı, gəldi yerinə gətirdi, bir dənə qadın xeylan qoydu ki, öz işlərini öpaşdır eləsin cibirlər. Onlar bilir axı ki, bunu sağ. Onlar işləri gördürdü, neçə illər bu gördü ki, qardaşı 200 dollar alırdı, kənd sovetini de işləyirdi, icra nümayəndəsi. 200 dollar alıb siyahıya salırdı, bu da nə bilim 1000 dollara satırdı, 500 dollara, bir şey satırdı, sahədə bu yerdirən yerdən amca Fuad satıb, Nəbi Fuad. İndi də bu yerləri götürüb, ağına qarmalanır. Öz gedib o çarxanıda nərd atır, keç-beş oynayır. Mən kimi 40 il burada can qoyan insana cəm 19 sotuq torpaq düşüb. Fuad nə deyib, bizim kəndə bələdiyyə sədri işləyib uzun müddət. İşləyib, axırı da buranın o bir sözdən xarabiyə qoydu. Mən işləyimə görə də bu insan ölən adamların adına, nədən başqa adamların adına torpağı keçirib, satıb, Natar ustalarda təhsilini, necə özünü mənim yerimi satan kimi, mənim ağımda çağırdım, mən çıxıda qıza edəmirəm, bu insan budur. Mən canlı şahidəm ki, gəlsin, mən yerləri göstərim, bunu haqqadır, yol qırağın. Qardaşı özü də çıxdı, özü də qaçdı, gizləndi, indi çarxanada oturub, nədə oynayır, şeş-beş oynayır. Torpaqdan da satırdım, bir göz qabanda, 5000-ə satırdım, satır, gedik, çəpirir. Bir oğlu var, Bakıdadır, hər işləyin, heç bir dəstəyəriyə getirib. Amma mən oğlumu Ukraynada oxuyurdu, gətirdim oradan müharibən şiddətli vaxtı əsgəriyə göndərmişəm. Səhər qoşunlarında suçu dedi. Yaxşı, yaxşı edirsə bu torpağı qamarlamaq, gəlsin, geçsin, onun oğlu da bu vətən yolunda, qarolunda qursun da keşiyin çeksin. Bizə məxsus, keşik çeyilməz, bizə məxsus, yiyib bağıtmaq bunlara. Eşdiyimə görə bir neçə gün bundan qabaq, Fərhad nə deyib, Çərəşə kəndinə üzrə nümayəndəsi gedir. Fuad nə deyib? Fəaliyyət göstərdiyi devirdə 30-dan, nə bilim, yuxarı bir neçə adamlara alqı satdı, torpaq alqı satqısı edib. Notar ustada öz təxsirini tapır. Xahiş edirəm onları, bu insanlar fəaliyyət göstərdiyi devirdən yoxlanılsın ki, kimin torpağını, kimin... Qeyd edək ki, məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini dərc etməyə hazırıq.